gülüşecek bahar sonunda. Cennetler bulamaz şırınlar sonunda. İlk bahar sonunda. Mehir salmışam ahı, hayran olmuşam ahı. Kıymet almışam ahı, şamahı ay şamahı. Mehir salmışam ahı, hayran olmuşam ahı. Kudret almışam ahı, şamahı ay şamahı. Ayşe xanım, təşəkkür edirik. Çox sağ olun, minnətdarıq sizə. Sağ olun, təşəkkür edirəm. Azərbaycanın hər bir bölgəsi gözəldir. Həmçində Şamaxı gözəldir. Bölgələrə ayırmaq istəmirəm təbii ki. Bu mahın da elə Gülağa müəllimin repertuarındandır. Çox sağ olun, siz var olun, yorulmayasınız. Hər zaman səsiniz gəlsin. Təşəkkür edirik, çox sağ olun. Alqışlarınızla. Razı müəllim, bir insan yaşadığı yerə sadiqdirsə, yaşadığı torpağa sadiqdirsə, mütləq və mütləq şəkildə öz yaradıcılığında bax buna bir yer ayıracaq. Siz necə düşünürsünüz? Bu belə də olmalıdır. Bizim xalqımız vətəninə, elinə, obasına çox bağlı xalqdır. Ona görə də bu belə mahnılar, belə əsərlər yaranır. Yaranacaq da. Və də gözəl də ifa eləyiblər. Allah rəhmət eləsin Gülağa müəllim. Bu iki mahnının ikisini də elə gözəl oxuyub ki, ondan sonra biraz çətindir onu oxumaq. Bizim Rövşən Əziz, bir də Ayşən xanım bu mahnıları elə gözəl oxudular ki, mən bir də Şamaxı ilə Lənkəranı seyr edirdim. Çünki mən o torpaqlarda çox olmuşam. Onu mənim gözümün qabağına gətirdilər. Çox